Vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz, 53 min manatla satışa çıxarılmış sənədi Kupça avtobus dayanacağından cəmi 70 metr aralıqda yerləşən, demək olar 70% əşyaları ilə təklif olunan həyətimizin təqdimatını edirəm dəyərli izləyicilərimiz. Qeyd edim ki, evimizin həyətyanı sahəsindən rahatlıqla 2 avtomobil daxil etmək olar və qeyd edim ki, evimiz hündür ərazi olduğu üçün ekoloji, gözəl, təmiz bir havası var. Yenə deyirəm, yəni yaşayış üçün lazım olan zəruri obyektlərin hər birisi ətrafda mövcuddur. Yaşayışlı ev olduğu üçün bəllidir ki, yəni ən azından mətbəx mebelidir, kombisidir, hamamın aksesuarlarıdır, pəncərənin barmaqlıqlarıdır, hər birisi qoyulubdur və evimiz harsa 170% əşyaların demək olar bəzisi qalacaq. Giriş qapısından içəri daxil olduqda belə bir geniş dəhliz, sol tərəfdə mətbəx salınıb. Bax, istəsəniz buranı bağlaya da bilərsiniz. Yəni burada söküntü aparmağa ehtiyac belə yoxdur. Alçıpanla rahatlıqla bağlaya bilərsiniz və pəncərəsi də addenli müstəqil pəncərəsi var ki, öz həyətyanı sahəsinə açılır. Evdə bax burada gördüklərinizdən mətbəx mebeli qalılacaq, elektronika çıxarılır. Əlavə qiymət çərçivəsində onları danışmaq olar. Qeyd edim ki, 53 min stat qiymətdir. Real alıcılarla cüzi razılaşmaq olar. Bugünkü gün bazar qiymətindən, yəni aşağı qiymətlə təklif olunur. Bu yataq otağında gördükləriniz hər birisi qalır dəyərli izləyicilərimiz. Döşəməsi taxtadır, evimizin tikilişi daş tikilidir və geniş dəhliz vasitəsilə bölünür otaqlar. Qonaq otağımızda gördüyünüz kimi tavanında spotlardan istifadə olunub əlavə işıqlandırmaq üçün və pəncərəsi gördüyünüz kimi öz həyətyanı sahəsinə açılır. Evimiz, onu da qeyd edim ki, Abşeron rayon Masazır qəsəbəsi Asimon marketin yaxınlığında yerləşir. Yenə deyirəm, yəni və keçək digər yataq otağımızı da göstərim ki, baxın bu formada yataq otağımız var. Buradan isə çıxarılacaq. Bir tək stoldan başqa hər bir şey götürülür. Bütün otaqların lüstrləri taxılıbdır. Yaşayışlı bir evdir. Abşeron rayon Masazır qəsəbəsi. 53 min stat qiymət real alıcılarla razılaşmaq olar. Sanitar qovşaq isə tam təchizatdır. Yaşayışlı ev olduğu üçün bəlli məsələdir ki, aksesuarlar quraşdırılıb. Və bir şey də göstərim sizə həyətyanı sahəsində. Heç evdə, belə deyim, maşını həyətə salmağa belə ehtiyacı yoxdur. Çünki göstərim sizə buranı. Bax, bu hissədə gördüyünüz kimi, yəni bu iki qonşu aiddir. Burada rahatlıqla avtomobil saxlamaq olar. Kommunalları qaz, su, işıq mərkəzləşdirilmiş kanalizasiya. Ətraflı məlumat üçün evinizə baxış keçirməniz üçün 070 330 90 nömrəmizlə əlaqə saxlaya bilərsiniz.